Başlayalım. Şimdi birinci sorumuz da ki 3a beraber b bölü 2, 2b beraber 3 bölü c, 8c beraber b bölü 3. O varsa aşağıdakılardan hangisi doğrudur? Deməli bu təsliq və düz düzmü tənasübliyə əsaslanır. Baxırıq ki, kəsrin qiyməti belədirsə, kəsrin sürəti ilə düz asılıdır, kəsrin məxrəci ilə tərs asılıdır. Ona görə də A ilə B düz asılı olacaq. Burada kəsrin qiyməti məxrəclə tərs asılıdır. Ona görə B ilə C tərs olacaq. Baxın, A ilə B düz, B ilə C təssisə Deməli elə de beyni A ilə C də təsdir. Sanki A-nın yerinə B yaza bilərəm, B-nin yerinə A yazaram. Çünki A ilə B özü düzbucaq asibtdir. Sonra burada isə C ilə D düz aslıdır. Düzdür? Çünki kəsrin qiyməti, kəsrin surəti ilə düz aslıdır. İndi almışam ki, A ilə C tərs aslıdır, C ilə də isə düz aslıdır. Yəni deməli, xətayə görə 23% sayt. C-nin yerinə D də yaza bilərəm. Yəni A ilə D tərsaflı olacaq. Yəni düzgün variantımız olacaq C variant. 2-ci testə keçirik. Deməli, növbəti testə baxaq. Şədadir ki, boru hovuzu 20 saniyəyə doldurur. Boru hovuzu 20 saniyəyə doldurur. Borudan axan suyun miqdarı ilə nisbət azalarsa, hovuz neçə saniyə dolar? Deməli, boru 20 saniyəyə doldurursa, 1 saniyəyə hovuzun 1/20 hissəsi dolar. Əgər burdan axan suyun miqdarı 20% azalarsa, onda 21-dən çıxıram 21-in 20 faizini. Bu da nəticəyə yiyəcək 25-də 1. Feyqları 1 saata 21 saata 21-i səh doldururdu. İndi 25-də 1 ilə doldurur. Deməli onda bütün qovuzu 25 saata doldururlar. Növbəti testə keçirik deyir ki 3 sutqa ərzində 3 sutqa ərzində saatın dəqiqə və saat fədrebləri neçə dəfə 60 dərəcəli bucaq əmələ gətirir? A. Ah. Deməli buna aid düsturu var. N = k vurulsun 360 vurulsun 11 bölünsün alfa. Burda n sayıları bildirir. Yəni neçədə fə əmələ gəlir? K sutqaların sayını bildirir, alfa isə bucağı bildirir. Yəni sutqu ərzində dəqiqə və saat əqrəblərinin 1 səfər alfa dərəcəli bucağına gətirir. Bu sutqu budur. Biz də K sutqu ərzində. Yəni K = 3-dür. Alfa isə = 60-dır. Bunu da gətirib yerinə yazsam 3 * 360 Vurulsun 11 bölünsün 60. Bu da ne size gelecek? 190